YouTube, Instagram ve TikTok hesablarımı takip edip videonu beğenmeyi unutmayın. 9-cu siniflər üçün hazırlanan 20 sınaq test kitabından salınmış sual izahına baxaq. Bərabərsizliyin tam əllərinin cəmini bizdən istəyirlər. 2x çıx 5 mənfi 11 ilə müsbət 11 arasında yerləşəcək. İndi gəlin həll eləyək. Hər tərəfin üzərinə 5 əlavə eləyək. Mənfi 1 üstəgəl 5 kiçikdir 2x. Artıq burada 5 silinir. Çünki üstünə 5 gələndə 0 olur. 11 üstəgəl 5. Mənfi 6 kiçikdir 2x kiçikdir 16. Və hər tərəfi də 2-yə bölürəm. Çünki bizə x lazımdır. Mənfi 6-nı 2-yə bölürəm. Mənfi 3. 16-nı 2-yə bölürəm. 8. Bu aralıqda yerləşən tam əllərin cəmi. Mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4, 5, 6, 7. Bunlar toplayırıq. Mənfi 2, müsbət 2, mənfi 1, müsbət 1, 0. Bunlar cəmi 0 oldu. Yerdə qalanları toplasaq düzgün cavab 25 olacaq.